Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonra daş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və boşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədi, bələdiyyə sənədidir. Ev yerləşir Zabrat 1 qəsəbəsində, Araz Marketin arxa hissəsində. Qiyməti 54 min manat, real alıcıya endirim olacaq. Sol tərəfdən evin arxasına keçid mümkündür. Qeyd etdiyim kimi kanalizasiya sistemi də mərkəzidir. Həyətə iki maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü sondur. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir yataq otağı. Sağda ikinci otaq. Girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Evin qiyməti 54 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində, Araz Marketin arxa hissəsində, 2 sot torpaq sahəsində 3 otaq həyət ev satılır. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədi, bələdiyyə sənədidir. Qiyməti 54 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.